Facebook passwordumuzu dəyişmək üçün Facebook səhifəsində yuxarı sağ küncə gedirik və şifrəmi unutdum alt linkinə tıklayırıq. Bu zaman qarşımıza hesabını bul səhifəsindən e-mailimizi daxil edərək öz Facebook hesabımızı axtarıb tapırıq. Əgər bizim hesabımızı tapsa Facebook, onu bizə təqdim edəcək və bu Facebook hesabı dəyişdirmək üçün bir neçə variant təqdim edəcək. Hal-hazırda gördüyünüz kimi, mən buradan şifrəmi yeniləmək üçün e-mailimi istifadə edəcəm. Siz buradan telefonla da dəyişdirə bilərsiniz. Və Facebook mənim e-mailimə bir şifrə göndərəcək. Bu şifrəni Facebook hesabı şifrəni yenilə səhifəsində daxil etdiyim zaman şifrəm yenilənmiş olacaq və yeni şifrə mənim e-mailimə göndəriləcəkdir.